Bugün təkrarolunmaz ifası və zəngin mədəniyyəti ilə milyonların könlündə taxt quran, hər zaman özünün də arzuladığı kimi daxilən cavan, ürəyi yaradıcılıq şövqü ilə döyünən bir sənət fədaisindən söz açacağıq. 25 ildən artıqdır ki, oynadığı Məcnun obrazı ilə ürəkləri riqqətə gətirən və səhnəmizin Məcnunu kimi sevilən Azərbaycanın xalq artisti, prezident mükafatçısı, Azərbaycan Milli Konservatoriyasının professoru Mənsum İbrahimov bugün Sənət İnciləri layihəsinin fəxri qonağıdır. Həm ifası, həm də gülər üzü ilə millərlə insanın ürəyini fəth etmiş sevimli muğam ifaçımız Mənsum İbrahimovla görüşümüz məhz Milli Konservatoriyada baş tutdu. Durma qapı dalında, gözüm qaldı xalında, gedib anama deyim, gəlim qalım yanında, hadi gözəl. Müsahibimlə söhbətimizin gedişatında yaradıcılığındakı spesifik çalarlardan, milli opera səhnəsində oynadığı rollardan və musiqi mədəniyyətimizə verdiyi töhfələrdən könül xoşluğu ilə söz açdıq. Keçi xanım, ayrılmam səndə. Durma qapı dalında, gözüm qaldı xalında, gedib anama deyim, gəlim qalım yanında, hadi gözəl ya. Mənim yani bu sənətə gəlməyim təbiidir, ona görə ki, mən bu gözəl Qarabağımızda da olmuşam, Ağdam torpağında. Və elə gözümü açandan da hər yerdə muğamlarımızın səsini eşitmişəm. Ustadlarımızın ifasında gözəl muğamlar, xalq mahnıları. Və bu musiqi ilə mən böyümüşəm. O ibtidai sinifdə oxuyanda müəllimlərim artıq bildilər ki, yəni mənim səsim var. Belə mənim məktəb tədbirlərində, yəni müxtəlif o bayramlarda mən oxutdururlar. Təbii ki, bax belə yavaş-yavaş məktəbdə tanınmağa başladım. Və sonra təbii ki, mən hərbi xidmətə getdim. Hərbi xidmətdən qayıdandan sonra isə mən artıq Bakıya gəldim, düşündüm ki, mənə təhsil lazımdır. Və gəldim Asif Zeynalabla Bakı Musiqi Texnikumunun muğam şöbəsinə sənədlərimi verdim və müvəffəqiyyətlə imtahanı verdim və həmin ildə ora qəbul oldum. Və ustadım isə bizim mərhum gözəl sənətkarımız Vahid Abdullayev oldu. Yəni mən muğamın sirlərini Vahid Abdullayevdən öyrənmişəm. Mənsum İbrahimovun gənc vaxtlarının ən böyük arzusu bir gün Məcnun rolunu ifa etmək olur. Amma o, məhz Zeynəb Xanlarovanın canlandırdığı Leylinin Məcnunu olmaq istəyir. Çox keçmir ki, Mənsum İbrahimov xalq artisti Şövkət Ələkbərovanın məsləhəti ilə Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrına dəvət olunur. O, bir zamanlar aşıq olduğu Leyli və Məcnun operasında Məcnun rolunu ifa edir və bugünə qədər 142 dəfə bu rolun bənzərsiz ifaçısı olur. Hər dəfə o səhnədə o uğurları gördükcə Şövkət xanımın hər zaman mən ruhuna dua oxuyuram. O hər Leyli Məcnun tamaşasında sonra. Çünki o mənə demişdi ki, sən ən yaxşı məcnunların biri olacaqsan. Vaxt gələcək, sən özlərində yaxşı çalışsan, sənin səsin, sənin o boy-buxunun, görkəmin hamısı o obraza çox uyğundur. 93-cü ildə isə Məcnun kimi səhnəyə çıxdım və tamaşaçı təbii ki, məni qəbul elədi və o səhnəyə çıxan bugünə qədər səhnənin Məcnunu oldu. Öz yaradıcılığına heç vaxt ara verməyən, daim yaradıcılıq axtarışında olan Mənsum İbrahimov, istedadlı olduğu qədər də zəhmətsevər bir insandır. Bugün muğam sənəti sahəsində dərin biliyə, nüfuza malik olan sənətkar uzun illərdir muğamın tədrisi və ifaçılığı sahəsində əzmlə çalışır. Sənətkar hər zaman üzərində çalışmalıdır. Zəhmət, böyük zəhmət. Hər zaman çalışmışam ki, bu tamaşasının dəki ehtimadın doğruldum. Azərbaycan xalq və bəstəkar mahnılarının mahir ifaçısı, opera səhnəsinin bənzərsiz xanəndəsi Mənsum İbrahimov sənət yolu boyunca Azərbaycan muğam sənətini İran, Türkiyə, İraq, Fransa, Belçika, Amerika Birləşmiş Ştatları və bir çox başqa ölkələrdə layiqincə təmsil edərək vətənin və xalqın adını yüksəklərə qaldırmışdır. We'll be right back.
Müsahibimizin sonunda onun Azərbaycan musiqi mədəniyyətinə verdiyi töhfələri, yaradıcılığındakı spesifik çalarları, eyni zamanda fərdi özünə məxsusluğunu araşdırarkən istedadlı sənətkarın sənətinin bugünkü zirvəsinə pillə-pillə çatdığının da şahidi olduq.